Bağıyeva Dilarə Etibar qızı, 2020-ci ilin noyabrın 27-si faciə baş verirdi. Mənim övladım 8 yaşlı Nadirova Fərək atası tərəfindən pəncərədən atılıbdı. 11 aydır gedən istintak qərəzli, ədalətsiz bir istintakdır. Mən bu istintakdan narazıyam. Mən 11 aydır Azərbaycan Respublikası prokurorluğunun qapısında qalmışam ki, xahiş edirəm mənim övladımın işinə ədalətlə qərəzsiz yanaşın. Burada 8 yaşlı uşağın həyatından söhbət gedir, qanından söhbət gedir, həyatını itirməyindən söhbət gedir. Amma hər dəfə mən Azərbaycan Respublikası prokurorluğuna yaxınlaşanda məni kimlərsə qəbul edir. Mən istəyirəm Kamran müəllimin qəbuluna düşəm, mən istəyirəm Elçin müəllimin qəbuluna düşəm, amma mən qəbula düşə bilmirəm. Məni qəbul edir İstintaqa Nəzarət Şöbəsinin ya rəisi, ya mavini. Mənlə söhbət edirlər, deyirlər həll edəcəyik, maraqlanacağıq, amma heç nə həll olunmur. 11 aydır, 11 aydır bu istintaq həll olunmur. Mənim balam Nadirova Fərəyin ölüm faktı düz araşdırılmır. Mənim balam intihar etməyibdir. Mənim balamı atası pəncərədən 13-cü mərtəbədən atıbdı. Əlimizdə də çoxlu faktlar var. Mənim övladımın əl izləri yoxdur pəncərədə. Bunu da Respublika prokurorluğu bilir. Mənim balamı bu insan pəncərədən atıb ailə məişət zorakılığı səbəbindən. Aramızda 19 noyabr günü mübahisə yaranıb. Mən ona bildirmişəm ki, artıq mən boşanmaq istəyirəm. Artıq bu insanla mən bir mənzildə yaşamaq istəmirəm. Lakin o buna məhəl qoymayıbdı. 10 gün evə gedib gəlib, 27-si günü gəldi, bax bu qiyaməti evdə, bu müsibəti evdə törətdi. Məni döydü, sürüdü, balamı da pəncərədən atdı, öldürdü. Mənə gözdağı verməkdən ötürü, məni yandırmaqdan ötürü ki, ged indi yaşa görüm, necə yaşayacaqsan. Hal-hazırda 11 ay ərzində 133.1 zorakılıq maddəsi ilə bu insan oktyabrın 14-ü məhkəmə zalında həbs edildi. Yəni ki, 133.1 sübut olundu, faktlarla sübut olundu, bu insan həbs olundu. Fərəyin işi amma həllini tapa bilmir. Fərəyin işi həll olunmur. Mən artıq qalmışam prokurorluq yolunda. Mənim balamın əl izləri pəncərədə yoxdur. Bir insan özünü öldürməkdən ötürü, bir insan özünü atmaqdan ötürü ən azı onun pəncərədə əl izləri olmalıdır. İstintaq dəfələrlə apardığı araşdırmalara görə artıq sübut olunubdur ki, mənim uşağımın əl izləri yoxdur və bu məsələ həllini tapmır. Mənim övladımın qanı qalıb yerdə. Həmin o ata ki, mənim uşağımı pəncərədən atıb öldürüb, o bu günə qədər Fərəyə görə heç bir cəzaya cəza verilməyibdi buna görə. Yəni ki, bu məsuliyyəti cəlb olunmayıbdı buna görə. Nadirova Fərəyin 8 yaşlı uşağın qanı qalıb yerdə və dəfələrlə prokurorluğa bu haqda müraciət eləmişəm, rayon prokurorluğuna müraciət eləmişəm, amma məsələ həllini tapa bilmir. Məsələ həll olunmur. Mənə deyirlər ki, sizin uşağınız intihar edibdir, amma mənim qabağıma heç bir fakt qoya bilmirlər ki, mənim uşağım intihar edibdir. Mənim uşağımın intiharı haqqında heç bir fakt yoxdur. Deməli, bu sonuncu dəfə, bax bugün aldığım məktubdur. Deməli, Elçin müəllim Məmmədov, 3-cü dərəcəli dövlət ədliyyə müşaviri, Respublika prokurorluğunda Kamran Əliyevin rəis müavinidir, müavindir, Kamran Əliyevin müavinidir Elçin Məmmədov. Onun tərəfindən aldığım məktubdur. Məktubda yenə burada yazılıb ki, sizin övladınızın özünü öldürməsi ilə. Mənim uşağım özünü öldürməyibdir. Fakt yoxdur, sübut yoxdur. Hər bir məktubda mənə göndərirlər ki, sizin uşağınız özünü öldürüb. Sizin uşağınız özünü öldürüb. Mən də deyirəm ki, mənim uşağım özünü öldürübsə mənə fakt qoyun. Axı yoxdur faktınız. Nəyə əsasən siz deyirsiniz ki, sizin uşağınız özünü öldürüb? Bütün faktlar onu göstərir ki, mənim uşağım pəncərədən ata tərəfindən atılıb. 102-yə Daxil İşlər Nazirliyinə bu barədə həmin gecə noyabrın 27-si 23-29 radələrində şahid zəng eləyibdi. Mən yaşayıram 13-cü mərtəbədə, bu qonşu yaşayır 11-ci mərtəbədə. Zəng eləyib deyib ki, uşaq ata-ata dedi və ata uşağı pəncərədən atdı. Yəni bu şahid zəngi də var. İndi həmin o şahid zəngi, həmin o zəngi boynundan atır. Üstündən 11 ay müddət keçdiyinə görə, araşdırma düz getmədiyinə görə artıq bu şahid də bunu boynundan atır. Amma boynuna alır ki, bəli zəng eləmişəm, belə demişəm, o mənim səs yazımdır, bəli mən belə demişəm, amma belə demək istəməmişəm. Bu da ona görədir ki, 11 ay bundan əvvəl 28 noyabr Nizami rayon prokurorluğunda Elvin Şahmirzəli tərəfindən başlanan cinayət işi qərəzli olubdu, qeyri-peşəkar olubdu. Yəni o işinə qeyri-peşəkar yanaşıbdı. 3 ay apardığı istintaq zamanı 102 barəsində heç bir məlumat əldə etməyibdi. Bütün məlumatların üstünü bağlayıbdı, ört bastır edibdi, gizlədibdi ki, bu işin üstü açılmasın, sübut olunmasın ki, həqiqətən bu cinayəti ata törədibdi.
Tələbim odur ki, bu dəqiqə mənim tələbim budur ki, mənim övladımın ölüm faktı ilə 125-ci maddə ilə cinayət işi açılıbdır. Mən də tələb edirəm, artıq avqust ayında yaxınlaşmışam Respublika Prokurorluğuna. Müraciət eləmişəm, məktubla demişəm ki, mənim uşağımın özünü öldürməsi haqqında heç bir fakt yoxdur. Bütün faktlar onu göstərir ki, mənim uşağımın həyatına atası qəsd edibdir. Xahiş edirəm, bunu araşdırın və 125-ci maddədən 120-yə doğru siz bu işin gedişatını çevirin və bütün faktları 120 ilə toplayın. Onsa sizin əlinizdə olan bütün faktlar 120-ni göstərir. 125-i göstərən faktlar yoxdur. Amma buna baxmayaraq, sentyabr, oktyabr artıq noyabr aydır. 3 aydır 125-in üstündə qalıblar. 120-ci maddəyə, qəsdən adam öldürməyə, bunlar maddəni çevirmək istəmirlər, dəyişmək istəmirlər. Tələbim budur ki, hökmən mənim balamın cinayət işi üzrə olan maddə 125-dən keçsin 120-yə və 120 üzərində işləsinlər və bunu sübutləsinlər. Ki, həqiqətən mənim balamı ata pəncərədən 13-cü mərtəbədən atıbdır.